Əminəm ki, bir çoxlarınızın telefonunda aktiv WhatsApp qrupları var ki, bu qruplarda siz daim nəyisə müzakirə edirsiniz və yaxud gedən müzakirələrə diqqət edirsiniz. Bunların içərisində faydası da var, faydasızı da var və mən bu qrupların biri olan, bizim bir qrupumuz var, geosiyasi söhbətlər qrupu. Siz bilirsiniz ki, mən siyasət, geosiyasət ümumiyyətlə mənə yad məfhumlardır, amma buna baxmayaraq, mən burada dinləyirəm və söhbət inanın ki, siyasətdən çox biznesdən gedir və bu günlərdə məni düşündürən bir sual var idi. Mən bu sualı qrupa verdim. Qrupda olanlar çox yaxın dostlarımdır və dostlarımdan biri Xəqani müəllim belə bir traktov getdi ki, əgər biznesmen quruda gedirsə, ona suda gedən adam lazımdırsa, biznesmen balıq və yaxud yalnız suda yaşayan işə götürə bilməz. O krokodil tapmalıdır. O elə bir işçi tapmalıdır ki, o işçi həm suda yeriyə bilir, həm quruda yeriyə bilir. Yəni ki, əgər sənin şirkətinin mədəniyyəti bir istiqamətdədirsə, sənin tapacağın işçi o istiqamətə tamamilə yad ola bilməz. Ümumiyyətlə, şirkət mədəniyyəti, o bir burada söhbət o demək deyil, mədəniyyətsiz və ya mədəni. Yəni, hər bir şirkətin özünə xas olan xasiyyəti var və götürülən işçilər, götürülən əməkdaşlar şirkətin xasiyyətinə hansısa bir formada yaxın olmalıdır. Bu krokodil mövzusu bir metafora kimi səslənsə də, əslində biznes üçün ideal termindir. Niyə ideal termindir? Yəni, əlbəttə ki, biz bilirik ki, biznes daim dəyişməlidir. Sən dəyişməyin üçün əlbəttə sənə düzgün, bu dəyişikliyi dəstəkləyən komanda lazımdır. Sən daim öz xasiyyətində getsən, yəni dəyişməsən, bazar sənə zərbə vura bilər. Deməli, sən neynəməlisən? Daim şirkətinə yeni qanlar gətirməlisən. Ancaq bununla paraləlsən, başa düşməlisən ki, gələn qanlar sənin ümumi şirkətinin genetikasını dəyişə bilməz. A. Şirkətin genetikası dəyişsə, şirkətin kökü olmayacaq. B. Ümumiyyətlə, şirkətin genetikasını dəyişə bilmək son dərəcə çətindir və başqa genetikada, tamamilə yad genetikada gələn, yəni sən quruda gedirsənsə, işə ancaq suda yaşayan götürsən, bu sənin şirkətində yaşaya bilməyəcək. Çünki sənin düzdür, istiqamətin biraz yaşa, okeana, dənizə doğrudur. Ancaq sən başa düşürsən ki, sən bugün quruda yeriyirsən, deməli sənə krokodil lazımdır. Yəni sənə elə bir adam lazımdır ki, elə bir işçi lazımdır ki, bu həm quruda yeriməyə bacarsın, həm də suda. İşçi götürmək, əməkdaş qurmaq, komanda yaratmaq, sahibkarın görə biləcəyi birinci işdir. Ondan başqa zaten sahibkarın biznesində heç bir rolu yoxdur. Mən əminəm ki, bu bizim o qrupda olan o faydalandığımı mən səninlə paylaşmaq istəyirəm ki, bu tək məndə qalmasın, sən də bu mövzulardan faydalansan. Qrupda olan dostlarımıza xüsusi hörmətlə Anar Bayramov, Xəqani bəy, Sərxan müəllim və hamınıza, məni dinləyənlərdən də xahiş edirəm ki, maksimum öz biznesində yeniliklərə açıq olsunlar, çalışsınlar ki, şirkətlərini dəyişdirsinlər, ancaq şirkət dəyişəndə genetikasını pozmasınlar. Uğurlar.